Limitlə bağlı yazılır. Qaz limiti canımızı yığıb boğazımıza. Biz danışırıq, biz deyirik, bölgələrdə, kəndlərdə yazırlar vətəndaşlar. Cəllabadın 121 kəndinin 70'ində mavi yanacağı yoxdur. Lerçin kəndlərinin böyük əksəriyyətində mavi yanacağı yoxdur. İmişlidən yazırlar, Şəkidən yazırlar, Qubadan yazırlar, Qusardan yazırlar. Haqlı tələb midir? Təbii ki, haqlı tələb. Amma elə kəndlər var. Yazır vətəndaşlar mənə. Deyirlər ki, Elnur müəllim, biz mavi yanacağı bağlamışıq, işlətmirik. Biz həyətimizin meyvə ağaclarını kəsib yandırırıq. Çünki qazın pulunu verə bilmirik. Soyuq rayondur, Lerikdir, Qubadır, Qusardır, Xaçmazdır, Cəllabadın dağ kəndləridir, Masallıdır, yardımlıdır, qardaş. Çatdıra bilmiyor da limiti keçmişik. Limit sentyabrda keçdi. İndi ödeyə bilmirik. Biz özümüzü öldürdük ki, Azərbaycan parlamentində əyləşən bəzəkli, düzəkli, gözəl, göyçək, səliqalı parlament üzvləri, hökumət üzvləri qarşısında məsələ qaldırır. Ölkədə 3 aylıq kommunal xərclərin amnistiyası həyata keçirilsin. 3 aylıq bir Ramiz Mehdiyevin 2 villasının qiyməti olsun. Milyonlar, milyardlar çıxır, hansını qaldırırsan, hansı vəzifəli şəxs həbs olunur, altından milyonlar yox. Milyardlar çıxır, dəyərli dostlar. Amma biz nə edirik? Biz gedirik 20 manat qaza pul yükləyirik, 20 manat. Gedib taxırıq sayğaca 8 manat, 10 manat. Bunu kim hesablayır? Bunu hansı zihniyet hesablayır? Bunu harda hesabladılar? Bu kommunal xərclərin hesablanmasını hesaplayanlar hansı universitetdə təhsil alıblar? Dünyanın harasında təhsil almışsınız, ha kişisiz? Nədir bu limit? Harda var? Harda var bu limit? Bu limit bir bəla olub, dəyərli dostlar. Qardaş, konkret bunu çox 15 qəpiy eləyin, 20 qəpiy eləyin, biz 20 qəpiylə qazımızı yükləyək, istifadə eləyək də. Filan qədər kuba qədər 10 qəpiy, filan kubdan filan kuba 20 qəpiy, 20 qəpiydən 50 qəpiy, 30 qəpiy.